Qırğızıstanla Tacikistanın sərhəddində silahlı toqquşma baş verib. Bu barədə hər iki ölkənin Telegram kanalları məlumat yayıb. Hər iki ölkənin sərhəd xidməti qarşı tərəfi sərhəd kəndlərini atəşə tutmaqda günahlandırıb. Səhər saatlarında atəşkəs barədə razılaşma əldə edilsə də qısa müddətdən sonra razılaşma pozulub. Qırğızıstanın sərhəd kəndlərindən əhali təxliyə edilir. Atışma nəticəsində 18 nəfərin yaralandığı deyilir. Tacikistan tərəfi itkilər barədə rəsmi məlumat yaymasa da yerli mətbuat bir sərhədçinin öldürüldüyünü qeyd edib. Sosial şəbəkələrdə isə Qırğızıstan ordusunun Tacikistana məxsus tankı məhv etdiyinin görüntüləri yayılıb. Ana Qırğızı xudoxa fiziz bacı o bir et o. Buna bacı o parçama git olmuş o şuna. Parçama git olmuş o xudoxa neyiz ana. Qırğız fiziz. Ana parçama da olmuş o bacı o dizi de. Ana xudoxa Qırğız fiziz inşa olur sövcüm. Kırgız pizdir. İspara bu kadar perişan işi var. Satıyor! Postun canına kampa güydü. Nekta tanka güyü hatta tanka ulam ulam carlı. Ana bile ya tanka carlı. İçin de sana da carlı. Biyakta sıkılat kıyı atat. Mingörük postun canında. Biyakta zuğur atat bizdiki. Tankan hiç böyle kayıt kalıbaya kaldı. Özden öz içinde standartlar çağırıldı. Biz yaka. Öz 140 atat askoltoru. Biyakta sıkılat kıyı atat.